بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الحمد حقه كما يستحق وصلى الله على سيدنا محمد وآله الطاهرين اللهم صل على محمد وآل محمد. مبارك جمع gününde Zamanı sani ayının birinci günü, bugünkü cüme gününe tesadüf edip, bugün de özümü ve sizleri bütün hallarda imanlı ve təqvalı olmağa davet edelim inşallah. Biz yine de adetimize uygun olarak birinci hutbede Kumil duasından olan cümleleri, olan kelimeler hakkında, mövzular hakkında xidmət izledik. Bugün biz duanın bir hissəsinə yetişdik. İmam buyurur ki: Allahumma inni es'aluka su'ala khadi'in mutadallilin khashi'in en tusamihani ve terhamani ve tec'alani bi kasmika radiyan qani'an ve fi jami'i al-ahvali mutawadi'a. Deyir, Pərvərdigarım, səndən təvazukar, zəlil, itaatkar bir bəndə kimi mənim riayətə etməyimi, etməyini, mənə rəhm etməyini, qismət etdiyindən razı salmağını və bütün hallarda təvəzzükar saxlamağını istəyirəm. Burada çoxlu bir neçə cümlə var. Yəni, təvəzzükar nədir, zəlil nədir, itaatkar nədir? İnşallah ki, bu cümləli kəlimələr haqqında növbəti cümlələrdə toxunacaq məsələlərə. Lakin bir məsələ deyim inşallah. Burada mənim riayətə etməyimi, etməyini bizim Azərbaycan dilində kitablarda tərcümə eləmirlər çoxsunda. Orada ki var ən tusamihəni. Bu cümləni yəni, tərcümə eləmirlər. Bu da yəni ki, hardasa yanlışlıqdır. Çünki imam burada Allahdan 4 dənə şey istəyir. 3 şey istəmir. Birincisi məni mudara eləmək. Mudara nə deyəcəm inşallah indi. Birincisi, mənim mudara eləməyini istəyirəm. İkincisi, mənə rəhm eləməyi istəyirəm. Üçüncisi, məni verdiyin ruzilərə qani və qənaətsil olmağımı istəyirəm. Bir də bütün hallarda təvəzzükar olmağımı istəyirəm. 4 şeydir. 3 şeydir. Bu duada imam Allahdan 4 dənə şey istəyir. Birincisi, Allahdan nə istəyir? Allahdan imam onun Allahına bəndəsi ilə mudara, yəni yumuşaq şəkildə rəftar eləmək istəyir. Mən mudara kəlməsinin tərifinə baxdım və bir haşiyə çıxım inşallah. Mən bu xütbələri hazırlayanda, yəni tək şişiyyə kitablarından yox, yəni əhl-i sünnə kitablarından da istifadə edirəm. Yəni bunu bir elə bir maraq olsun deyirəm ki, da mən bunu əvvəldən deməli idim, amma yadımdan, fikrimdən çıxırdı. Mən cümə xütbələrini hazırlayanda əhl-i sünnə kitablarından istifadə edirəm. Bizim inşallah gələcəkdə şükür etməliyi haqqında bizim bir mövzumuz olacaq. Mən o mövzunu bütünlüklə əhl-i sünnə kitabından çıxartmışam. Bir dənə şey kitabından istifadə edilməmişam. Bu ayaq məsələn təvəzzükarı haqqında bir mövzu yazırdım ki, növbəti cümədə biz o haqqda danışacaq. Təxminən bir saatə yaxın müddətdə yazdıqlarımı, çıxartdıqlarımı ancaq elə Əhl-i Sünnə məzhəbini kitabından çıxartdım. Yəni, tək yəni şiə mənbəyinə istifadə eləmirəm. Yəni ki, bunu biləsiniz inşallah. Mudara nədir? Mudara dini zərərdən qurtarmaq üçün dünya mənfəətindən vermək və insanlarla yaxşı keçinməkdir. Həm insanlara fayda verirsən, və həmçinin də insanlarla yaxşı kesinirsən, yəni insanlarla yaxşı rəftar edirsən. Bu yaxşı rəftara mudara deyilir, mudara. Ərəb dilində mudara deyilir. İnsanları yola vermək, insanları zərərdən qurtarmaq, insanlarla yumuşaq rəftar eləməklik İslam, yəni ki, əxlaqında mudara adlanır. Bu haqda bir neçə hədislər var. Mən o hədislərə toxunum və bir neçə bizim inşallah ki işarələrimiz var. Amma bu sözə toxunmazdan, fikrə toxunmazdan əvvəl Allah Taala'nın Həzrəti Musa əleyhissalama bir dənə bir müraciəti var, xitabı var. Deyir ki, ey İmranın oğlu. İmran yəni ki Musa əleyhissalamın atasının adı olub.
Musa İbni İmran. Mənim hüzurumda qəlbindən sınıqlıq, cismindən təvazu, gözündən gecə yarısı olan yaş gətir. Məni çağır, yəqin ki, icabət edəcəyəm. Yəni, sənə cavab verəcəm. Baxın, Allah təala Musa Aleyhisselamdan bir neçə şey istəyir. Birinci, mənim hüzurumda qəlbin sınıq olsun. Yəni ki, mənim hüzuruma sadə şəkildə gəl ginən, mümin şəkildə gəl ginən və təvazukar ol ginən. Gözündən gecə yarısı mənə yaş ver ginən. Gözdən Allah üçün ağlamaq, yəni ki, hər adama nəsib olmur. Elə bilmiyorum ki, gözdən Allah üçün yaşadaq, axıdmaq asaddır. Asan da olsa da Allah deməz də. Məni çağırın, dua eləyin, mən də sizə cavab verəcəm inşallah. Həzrət Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur. Allah Teala vacibləri əmr etdiyi kimi, mudara etməmi də əmrləyib. Mudara nədir? Mudara bayaq dedim. Mudara insanlarla xoş rəftar eləməkdir. Baxın, bir qiyamət günündə bizim hesabımız çox ağır olacaq. Tək mollaların yox, elə məncə elə hamımızın qiyamət günündə hesabımız çətin olacaq. Biz insanların qəlbinə çox toxunuruq. İnsanların ən dəyərli əzası onların qəlbidir. Baxın, qəlbi sındırmaq Allah evi Kəbəni dağıtmaqdan da ağırdır. Mesela Yezid ibn-i Muaviyyə öz dövründə Zübeyrin oğlunu Məkkədən çıxartmaq üçün Kəbəni yandırdı. Məkkəni yandırdılar. Yəni orada Allahın lütfu oldu. Allah yağış nazirlədi. Yağış o Kəbəni söndürdü. O münafiqlərin iç sözü ortaya çıxandan sonra. Yaxşı, indi Allah yanında Kəbəni od vurub yandırmaq ağır günahdır. Yoxsa bir dənə Allah bəndəsinin qəlbini sındırmaq. Şəriət deyir ki, Peyğəmbərimiz buyurur ki, mümin insanın qəlbini sındırmaq Kəbəni yandırmaqdan daha ağırdır. Yəni, Yezidin xanım Zeynəbə öz sarayında təhqiramiz dediyi söz Abdullah İbni Zübeyri Məkkədən çıxartmaq üçün verdiyi Kəbəni yandırmaq əmrindən daha ağırdır Allah üçün. Biz buna diqqət eləmirik. Biz görün gün ərzində nə qədər insanların qəlbini sındırırıq. Heç özümüz də onu diqqət eləmirik o hallarda. Yəni, bilirsiniz, mən biraz möcüzəyə aydınlıq verim. Qəlb nədir? Qəlb insanın vücudunun əsasını təşkil eləyir. Qəlb yəni ruh. Yəni insanlıq. İnsanlığın heysiyyatı. Lev Tolstoy nə deyir? Lev Tolstoy deyir ki, əgər sən ağrını hiss edirsənsə, deməli canlısan. Bədənin ağrı hiss edirsə, məsələn, tikan batır bədənimə, bədən onu hiss edirsə, deməli sən canlısan. Əgər sən ətrafında olanların dərdini çəkirsənsə, hallı yanırsansə, sən insansan. Biz o insanların halını nəylə çəkirik? Təbii ki, qəlbimizlə, ruhumuzla. Əgər bizdə o qəlb olmasa, o ruh olmasa, biz insanların ətrafımızda olan insanların dərdinə yana bilmərik. Niyə Peyğəmbər Əhl-i Beytə hər zaman təbəssümlü idilər? İnsanların təbəssümlə rəftar edirlər. Peyğəmbər Əhl-i Beytin həyatına baxırsan, Peyğəmbər Əhl-i Beyt özlərinin şəxsi məsələlərində onlara zülm eləyən insanları bağışlayırdılar.
Ama dini işler olanda artık orada bağışlama meselesi yok idi. Artık onlar dini işleri icra ediyordular. Ama yok mesela İmam Seccad aleyhisselamı öz dövründə o xəlifənin təyin elədiyi İsmail adlı bir nəfər Mədənin valisi. İmam Seccad aleyhisselama o qədər zülümlər eləmişdi. Xəlifə, o yeni gələn xəlifə həmin o İsmail işindən uzaqlaşdırır. Mədənə valisinin işindən uzaqlaşdırır. Və onun büdcəni araşdırırlar. Görürlər ki, büdcədə böyük yeyintilər var. Xəlifə onun günün altında 3 gün ağaca bağlanmağın əmri verir. Və 3 gün ağsız qalandan sonra onu dar ağzından asırlar. Bilirsin İmam Səccad aleyhisselam nə edir? Bu adam İmam Səccad aleyhisselama o qədər zülümlər eləyir. Bəlkə sən mən olsaydım çoxdan sevinmişdik ki, düşmənimizin biri azaldı. İmam 3 gün o müddətdə ki, o adam dar ağzının asılı vəziyyətdə qalır, ağsız-susuz. 3 gündə imam ona su gətirir, çörə gətirir. Bu insanın problemi imamla şəxsi idi. Şəxsi olduğuna görə imam hətta öz ən qatı düşməninə belə, qəddar düşməninə belə imam Səccad aleyhisselam qəlbini qırmadı o insanın. Niyə? Çünki qəlb Allahın möminlərə, insanlara verdiyi ən böyük əmanətdir. İstər o insan kafir olsun, istər qeyri-kafir olsun. İstər böyük olsun, istər kiçik olsun, fərqi yoxdur. Peyğəmbər Əhl-i Beyti hər zaman insanların heysiyyatını qoruyublar. Onların heysiyyatını, onların qəlblərini hörmət edirlər. Hətta Peyğəmbər Əhl-i Beytinin qapısına gələn o mühtacların belə Peyğəmbər Əhl-i Beyti qəlbini qırmayıb. Əleyhisselamın gözəl bir cümləsi var, deyir ki, 1000 qapıdan girə bilərsən, 100.000 qaladan aşa bilərsən, amma bir qəlbə o istəməsə daxil ola bilməzsən. 1000 dənə qapıdan girə bilərsən. İnşallah İmam Zaman Əleyhisselamın vaxtında Kufədə bir məscidə girəcək ki, məscidə 1000 dənə qapısı olacaq. Çünki hamı gəlib İmam Zamanın arxasında cümə namazı qılacaqlar inşallah. 1000 dənə qapısı olacaq məscidin. İmam buyurur ki, sən 1000 dənə qapıdan girə bilərsən, 100.000 qaladan aşa bilərsən, amma bir qəlbə sahibi icazə verməsə girə bilməzsən. Qəlb məsələsi çox həssas məsələ olduğundan Peyğəmbər Əhl-i Beyti bu məsələyə çox diqqət ediblər. Ona görə bizim alimlərimizdən soruşurlar ki, ən kamil insan kimdir? Cavablarında belə bir cümlə deyirlər. Məsələn, bu söz Əllamə Seyyid Təbətabayının da son sözü olub. Deyir, Əllamə Təbətabayı ömrünün son günlərində ay özündən gedir, ayrı bir cümlə deyir. Deyir ki, hər bir insan ətrafındakı insanlara diqqəti böyüklüyündədir. Əleyhisselamın da belə bir cümləsi var. Hər bir insan düşüncəsi böyüklüyündədir. Əllamə Məhəmməd Hüseyn Təbətabayı deyir ki, hər bir insan ətrafındakı insanlara diqqəti qədərdir. O insanın əzəməti ətrafındakı insanlara diqqəti qədərdir. Peyğəmbər və Əhl-i Beyt, xüsusən də Rəbbimiz Allah Əzə və Cəl, insanların xoş rəftara ehtiyacı olduğunu bilir. Və insanların o xoş rəftara olan ehtiyacının, övladın anasının sinəsindəki o körpə südəmən uşağın anasının sinəsindəki südü olan ehtiyacından da artıq bildiyinə görə Allah Taala öz bəndələrinə çox lütf eləyir. Mən inşallah bir neçə hədis oxuyacağam sizə, bu hədisləri görəcəksiniz bunu. Peyğəmbərimiz də buyurur, Allah Taala vacibləri əmr etdiyi kimi, mənə mudara etməkliyimi əmr elədi. Yəni, insanlarla xoş rəftar eləməkliyimi, insanların xətasından keçməkliyi, insanların günahlarına, səhvlərinə göz yummaqlığı əmr elədi. Təbii ki, insanın, bilirsiniz necələ, bizdən yəni ki, belə bir hal var. Yəni, biz normal insan həyatda, normal insan öz şəxsiyyətinin alçalmağını istəməz. Qururun alçalmaqlığını istəməz. Amma orada Allah üçün olsa, Allah üçün olsa onu qəbul edirlər. Məsələn, Peyğəmbər Əhl-i Beytin həyatına baxırıq. Peyğəmbər Əhl-i Beyti döyülürdü, söylürdü. Amma kim üçün? Allah üçün. Təhqir olunurdu, amma kim üçün? Allah üçün. Burada Allah üçün olduğuna görə, onlar bunu normal qəbul edirlər. Amma
Allah Resulü'nün meselesi olmasaydı, yani kim bunu kabul eder ki? Peygamber sallallahu aleyhi ve sellem, Ehl-i Beyt aleyhümselama, ilahi evliyalara, ne kadar zulüm olunmağlıqlarına bakmayarak, ne kadar haklarının tapdalanmağlıqlarına bakmayarak, onlar insanlara gözü reftar edilirdi. Peygamber Hazreti Ali'nin bir cümlesi var, deyir, insanlar üst kısımdır. Belki de bizim bu mövzumuza ait değil ama çok maraqlı bir sözdür. İmam buyurur ki, bazı insanlar var qida kimidir. Yine her zaman sen lazımdır. Bize qida her zaman lazımdır da. Hava, su, qida, gündelik qidaların bize gündelik lazımdır. Deyir, bazı insanlar o qida kimidirler. Bazı insanlar derman kimidirler. Derman həmişe lazım olmur ki, müəyyən vaxtları lazım olur, müəyyən vaxtları lazım olmur. Bazı insanlar xəstəlik kimidirler. Xəstəlik kimidirler. Deyir, bu cür adamları yola verin. Onlar xəstədirlər. Onları yola vermək lazımdır. Yəni, ağıllını yola vermək nə var ki? Əsas, ağlı olmayan insanı yola vermək. Ədəblini yola vermək nə var ki? Əsas, ədəbsiz yola verməkdir. Yəni, o mudara məsələsi ən çox o insanlarla lazımdır. Bu insanlarla, bu insan ədəblidir də, onunla yola verəcəksin ki? Xalqla mudara imanın yarısıdır. Peyğəmbər buyurur. Onlarla xoş rəftar həyatın yarısıdır. Xalqla mudara imanın yarısıdır. O insanlarla xoş rəftar eləmək həyatın yarısıdır. İmanın yarısı başqa bir şeydir. Həyatın yarısı başqa bir şeydir. Allah rəhmət etsin o şəxsə ki, satanda, alanda, bu ticarətçilərə aiddir bu. Allah rəhmət etsin o şəxsə ki, satanda, alanda, borcludan pulun alanda yumuşaq rəftar edirlər. Da deməsin ki, indi verməsin, gedib sənə şikayət edəcəm polisa. Üsvəri kit gətirəcəm, qardaşımı gətirəcəm, belə yox. İmkansız borcluya möhlət verənlə, onu rahat bırakanla Allah yüngül hesab seçer. İmkansız borcluya möhlət verənlə, onu rahat bırakanla Allah yüngül hesab seçer. Qiyamətdə bəzi insanlar var ki, onların hesabı çok yüngül olacaq. Niyə? Çünki cəmiyyətlə yüngül hesablaşıblar ona görə. Bizim bir rayonumuzda bir dostumuz var, namaz qılan qardaşdır. O inşallah, yeri inşallah ki, bu hesabına cənnətdir. Yəni ki, bu adam hesabını çox yüngül çəkir. Yəni, hamının üzünə gülür. Beşin biri alır, alır vermir, nə bilim, biri mal alır, qaytarmır bu şəkildə. Yəni, bir təhər görür ki, bu insanın vəziyyəti yaxşı deyir, onu yola verir. Bir-birinizə düşmənçilik etməyin, Peyğəmbər buyurur. Bir-birinizə qəzəblənməyin. Bir-birinizə həsəd etməyin. Həsəd nədir? Yəni ki, qarşı tərəfin əlində olan nimətlərin aradan getməyini istəməkdir. Dostluq və qardaşlıq əlaqələri kəsməyin. Müsəlman müsəlmanın qardaşıdır. Qardaşına zülm etməz, onu tənha qoymaz. Müsəlman müsəlman qardaşına zülm eləməz, onu tənha qoymaz. Agah olun. Yer üzündə Allah üçün yerlər var. Və bu yerlər qəlblərdir. Baxın, bu hədis doğrudan da çox qiymətli hədisdir. Agah olun, Peyğəmbər buyurur. Yer üzündə Allah üçün yerlər var. O yerlər də qəlblərdir. Ən yaxşı yeri isə ən xalis, ən möhkəm və ən yumuşaq qəlbdir. Xalis nədir? Yəni günahlarının xalis, yəni ixlası qəlb. Ən möhkəm. Yəni ki, Peyğəmbər buyurdu ki, sallallahu aleyhi ve sellem, ki, mümin dağdan da, qayadan da möhkəmdir. Soruşurlar ki, necə? Deyir, qayaya bir külük vursun, ondan nəsə qopardmaq olar. Amma mümin insana dərbəla baş verəndə imanı daha da artar. Ən yaxşı yer isə ən xalis, ən möhkəm və ən yumuşaq qəlbdir. Günahdan xalis, dindən möhkəm və din qardaşı ilə mehriban olan qəlbdir. Baxın,
o günahda xalis olan, dində möhkəm, din qardaşına mehriban olan nədir? Həmin o insanın qəlbidir. Əgər qəlbdə onlar olmasa, mümkündür. Hər kəsə üç şey olmasa, əməli kamil olmaz, Peyğəmbər buyurur. Bunu özüm də oxuyanda utanıram, yəni ki, burada olan sifətlər məndə də yoxdur. Allaha qarşı günah etməkdən çəkindirən təqva. Təqva nədir? Təqva, yəni ki, qorumaqdır, qorunmaq. Təqva, o insan ki, təqva libasına girib, o insana günah xəstəlikləri o insana əhatə edə bilməz. O insana günah daxil ola bilməz. Təqva, təqva, Allaha gedən yolun müqəddiməsidir. Məqsəd Allahdır. Amma təqva elə bir nimətdir ki, insan o paltar, o geyimi əyninə geyinsə, Allaha daha tez yetişir. Hər kəsdə üç şey olmasa, əməli kamil olmaz. Birincisi, Allaha qarşı günah etməkdən çəkən təqva, xalqla, cəmaatla mehribanlığa səbəb olan əxlaq, bir də cahilin cəhlini rədd edən helm. Cahil ki var, birinci təqvadır, ikinci cəmaatla yaxşı rəftar eləməkdir, üçüncü nədir? Cahilin rədd edən, yəni ki, helm. Helm yəni təcrübə, bir də təcrübə eləyir də, elmlə olan təcrübə, yəni təmkinlik. Xalqla mülayim rəftar et ki, səninlə də mülayim rəftar olunsun. Peyğəmbər buyuruyor sallallahu aleyhi ve sellem. Bu, Əleyhisselamın duada Allahdan istədiyi o birinci şərtdir. Növbədi üç dənə şərt qaldı. Mənim ikinci çıxışım biraz uzun olacaq deyən, mən inşallah ki, növbəti hissələri, yəni ki, qalan üç hissəni növbəti cümləyə saxlayıram. Baxın, qardaşlar, biz, Həzrəti Peyğəmbərin bir cümləsi var. Hər dərdin dərmanı var. Bunu bəlkə də demişəm. Deməmişəm, sədə deyim elə burada. Hər bir dərdin dərmanı var, Peyğəmbər buyur. Amma əxlaqsızlıq dərdinin dərmanı yoxdur. Əxlaqsızlıq elə bir dərddir ki, onun dərmanı yoxdur. Ola bilsin ki, bir insan bütün gecəsi namaz qılsın, bütün ilin oruc olsun. Əgər onun, o insanın ətrafındakı olan insanlarla, cəmiyyətlə xoş rəftarı yoxdursa, o insanın əməlləri mükafatsız qalacaq. Peyğəmbərin, Əhl-i Beytin o ən qızğın anında dişinin görünməsi, dodağında təbəssüm olmaqlığı nə idi bu? Peyğəmbər Əhl-i Beyti hətta öz düşmənlərin belə öz təbəssümlərini məhrum eləməyiblər. Niyə? Çünki onların heysiyyatlarına hörmət eləyiblər. Çünki o cəmiyyətdə hətta düşmənlərin belə Əhl-i Beytin təbəssümünə ehtiyacı var idi. Növbət mövzumuz inşallah ki, davamı var. Əssalamu aleykum və rəhmətullah. Bismillahirrahmanirrahim.